Salam, hörmətli izləyicilərimiz. Bugün sizi Uşaqların Cəmiyyətə Baxışı adlı yeni proqramımızda xoş gördük. Adından da göründüyü kimi verilişimiz cəmiyyətdə baş verən proseslərə, məsələlərə, problemlərə uşaqlarımızın baxışını göstərəcəkdir. Biz məhz bütün bu məsələlərə, bütün bu problemlərə uşaqlarımızın gözündən baxacağıq. İnanırıq ki, Teleməkanda ilk olacaq bu layihə ümumilikdə həm uşaqların, həm televiziyamızın inkişafı üçün çox yararlı olacaq. Proqramımızın ilk qonaqları Ayla və Xəlildir. Mən istərdim ki, salamlaşmaq üçün sözü ilk növbədə onlara verim. Salam, mən Azərbaycan Milli Konservatoriyası tərkibində İncəsənət Gimnaziyasının 6C şagirdi Məmmədli Ayla. Salam, mən İlqar Məmmədov adına 298 nömrəli tam orta məktəbin 7B sinif şagirdi Bərizadə Xəlil. Uşaqlar, təşəkkür edirəm sizə. Və qeyd elədiyim kimi proqramımızın ilk verilişidir. Mən ümid eləyirəm, inanıram ki, bu ilk verilişimiz həqiqətən də həm də ictimaiyyətimiz üçün, cəmiyyət üçün kifayət qədər maraqlı olacaq və təbii ki, televiziyalarımızda da müəyyən bir özünə yer tutacaq. Və söhbət edə televiziyadan düşmüşkən, mən istərdim ki, bugünkü, yəni ilk proqramımızın mövzusuna toxunum. İlk mövzumuz televiziya mövzusu olacaq və sizə belə bir sualla müraciət etmək istəyirəm ki, uşaqlar, sizcə televiziyanın müasir cəmiyyətdə və ya ümumiyyətlə insan həyatında rolu nədən ibarətdir? Nədir televiziyanın rolu insan həyatında? Əslində indi, yəni bizim müasir dövrümüzdə televiziya bizə daha az lazım olur. Çünki insanlar daha çox telefondan və sosial şəbəkələrdən istifadə edir. Yəni rolu azdır. Xəlil, sən necə düşünürsən bu mövzu ilə bağlı? Mən də aynı fikrinə qatılıram. Çünki artıq insanlar, nəinki gənclər, artıq yaşlılar belə televiziya yox, daha çox sosial şəbəkələrə üstünlük verirlər. Artıq keçmiş dövrdəki kimi daha çox televizorları yox, artıq məlumatları, məsələn, təhsil barədə məlumatları, idman barədə məlumatları artıq daha çox telefonlardan öyrənirlər. Artıq televiziyanın müasir cəmiyyətdə, yəni həyatımızda rolu o qədər də böyük deyil. Aydındır. Yaxşı, belə bir sual verim sizə. Sizcə bunun insan həyatında rolu getdikcə, daha doğrusu ki, televiziyanın insan həyatında rolunun azalması müsbət bir cəhətdir, yoxsa mənfidir? Bunu necə qiymətləndirirsiniz? O qədər də yaxşı deyil. Məncə də pisdir bu. Televiziyadan uzaqlaşmamalıyıq ki, tariximizi və ədəbiyyatımızı televizordan daha rahat öyrənə bilərik. Aha, maraqlı fikirdir. Yaxşı, uşaqlar, onda sizcə Aylanın da dediyi kimi indiki dövrdə televiziyalarımız ədəbiyyatımızı, mədəniyyətimizi, milli mənəviyyatımızı kifayət qədər təbliğ eləyə bilirmi? Xeyr. Məncə də xeyr. Çünki daha çox xoşagəlməz verilişlər var və orada da bizim tariximiz haqqında heç bir məlumat yoxdur. Xəlil, bəs sən necə düşünürsən? Məncə də artıq indiki yəni dövrümüzdə televizorda tariximiz və ədəbiyyatımızdan bəhs edəcək nə kanallar, nə efirlər heç biri yoxdur. Artıq daha xoşagəlməz filmlər, yəni filmlər var. Artıq yəni insanlar get-gedə tariximizi və ədəbiyyatımızı, keçmiş filmlərimizi unudur. Yəni bunun olmaması lazımdır. Çünki insan tarixini və ədəbiyyatını unutduqca yəni keçmişini Keçmişini unudur, unudur. bəli, özlüyündən, kimliyindən uzaqlaşır. Uşaqlar, filmlərdən danışdıq. Biz bilirik ki, Azərbaycanın çox gözəl, çox maraqlı və maarifçi filmləri olub. Elə mənim özümün uşaqlığım da məhz o filmləri izləməklə keçib. Heç izləmisiniz Azərbaycan filmlərini? Şərəli çörək. Aha, İzləmişəm. Sonra? Qaraca qız izləmişəm. Sonra Bir qalanın sirri, Sehirli xalat. Sən də Aya? Mən olmasın bu olsun. Arşın Malalan.
Əhməd haradadır, Yol əhvalatı, Qaraca qız. Bəs yaxşı, sizcə həmyaşıdlarınızın hamısı bu filmləri izləyirmi? Xeyr, Məncə İzləmir. izləmirlər. Nə tövsiyə edirsiniz? İzləməlidirlər. İzləməlidirlər Çünki çox maraqlıdır. həm maraqlıdır, həm əyləncəlidir, həm də tarix və ədəbiyyatımızda çox nümunələr var. Hər hansı bir filmdən bir səhnəni nümunə gətirə bilərsən Ayla? Mənim Əhməd haradadır da bir Qaraca qızda bir kadr yadımdadır. Orada Ağca qız var idi. Onlar dost idilər. Ağca qızın anası o kasıb olduğu üçün onun dostluq eləməməsini istəmişdi və orada da bizə belə bir şey öyrədir ki, müəllif kasıb olmaq hər şey, ya varlı olmaq hər şey deyil. Kasıb olub mərd olan çox insanlar var. Bəli, əla, əhsən. Ailə həqiqətən də qeyd elədiyin kimi ədəbiyyatımızı da əks etdirir bəzi məqamlarda bu filmlər. Necə ki, nümunə göstərdiyin Qaraca qız əsəri bilirik ki, eyni zamanda Azərbaycanın çox gözəl, məşhur yazıçılarından, nasirlərindən biri olan Süleyman Sani Axundovun Qorxulu Nağıllar silsiləsinə daxil olan bir əsərdir. Və ekran əsəri kimi də kifayət qədər görürəm sənin yaddaşında iz qoyub. Yaxşı, uşaqlar, sizə belə bir sualla müraciət etmək istəyərdim. Sizcə hal-hazırda niyə həm gənclərimiz və yeniyetmələr arasında, eyni zamanda da elə böyüklər arasında belə deyək də, televiziyanı izləmək bir qədər ikinci plana keçir. Yəni sizcə bunun səbəbi sadəcə smartphone telefonlarmı, belə deyək, yəni texnikanın, texnologiyanın sürətli şəkildə inkişaf etməsidirmi? Yoxsa başqa bir nüanslar da var ki, onlar bu ictimaiyyət arasında deyək, həm böyüklər, həm gənclər, yeniyetmələr arasında televiziyanın çox izlənməsini bir növ əngəlləyir deyək. Başqa hər hansı bir səbəb görürsünüzmü burada? Yaxşı, bəs nə tövsiyə edirsiniz öz yaşıdlarınıza? Məncə başqa bir səbəb də var. O səbəb televiziyamızda intellektual, maraqlı və uşaqlar üçün əyləncəli, gülməli verilişlər azdır. Demək olar yoxdur. Ona görə insanlar da belə pis verilişləri, xoşagəlməz sözlər olan verilişləri bəyənmir. Onlara pis enerji ötürdüyü üçün onlar verilişlərdən uzaqlaşırlar. Aha, deməli, belə başa düşdüm ki, yəni qalmaqallı, səs-küylü verilişlərdir televiziyanın az izlənməsinin səbəbi. Düzgün başa düşdüm də yəqin ki mən. Xəlil, bəs sən necə fikirləşirsən? Məncə də elədir. Çünki artıq nəinki gənclər, artıq yaşlılar belə televiziyaya marağı azalıb. Çünki elə artıq televiziyada bayaq dediyimiz kimi maraqlı seriallar, maraqlı filmlər azdır. Bunun həm də ki, əvvəlki filmlərimizdən də hər gün birini yayınlansalar, insanların ona marağı çoxalar və hər gün insanların, yeniyetmələrin çoxu da televiziyaya baxar. Uşaqlar, biz bilirik ki, insan həyatında ən önəmli, yəni uşaqlıqdan bizim diqqətimizi cəlb eləyən cizgi filmləri var. Və maraqlıdır mənə sadəcə olaraq siz hər hansı bir Azərbaycan cizgi filminin adını çəkə bilərsinizmi ki, həmin cizgi filmi Azərbaycan xalq nağılları əsasında çəkilir və yaxud dastanlarımızı əks elətdirir? Yəni belə bir nümunə göstərə bilərsiniz mənə? Tık-tık xanım. Əla, bəli. Sonra bir dənə var idi, adı indi yadımdan çıxdı. Dostları ilə bir divin evinə rast gəlirlər, itirlər. Cırtdan. Cırtdan, indi yadımdan çıxdı adı. Cırtdan nağılı, bəli, onun da var cizgi film. Yaxşı, siz xarici cizgi filmlərini daha çox izləmisiniz, yoxsa bizim milli dastanlarımızı, milli xalq nağıllarımızı əks elətdirən cizgi filmlərini? Düzün demək olursa xarici. Əlbəttə ki, düzünün. Xarici. Mən sizdən səmimi cavablar istəyirəm, ona görə buradasınız. Mən də ən çox xarici türklərin, bir də Tom and Jerry də türkləndikdə ingilislərin və ya başqa xarici ölkənin onları izləmişəm. Anladım. Təbii ki, yəni haqlı olaraq bunu düzgün qeyd edirsiniz ki, qardaş Türkiyə Cümhuriyyətində cizgi filmləri
bizə nisbətən daha çox geniş şəkildə, geniş miqyasda yer alır və daha çox çəkilişlər olur. Təbii ki, və ağlıma gələn bir sual yeri gəlmişkən bunu da soruşum uşaqlar sizdən. Sizcə söhbət xarici cizgi filmləri deyərkən Türkiyə Cümhuriyyətində və yaxud Özbəkistanda və ya digər türksoylu dövlətlərdən getmir. Ümumilikdə Türk xalqlarına aid olmayan cizgi filmləri, məsələn Avropa ölkələrindən, Amerika ölkələrində çəkilən cizgi filmləri bizim xalqımızın mentaliteti üçün uyğundurmu və yaxud gənclərimizə, yeniyetmələrimizə müəyyən mənfi xüsusiyyətlər ötürə bilərmi? Yoxsa elə də böyük bir fərq yoxdur? Bununla bağlı nə deyə bilərsiniz? Məncə çox da böyük fərq yoxdur, amma çünki artıq dediyiniz kimi də bizim məsələn Cırtdan, Tıxtı xanım kimi əsərlərdən yazılmış cizgi filmləri artıq yeni nəsil uşaqlar izləmirlər. Artıq xarici cizgi filmləri, yəni xaricdə olan, amma Azərbaycan dublajında olan filmləri daha çox izləyirlər və elə bilirlər ki, onlar Azərbaycan cizgi filmidir. Ona görə zaman keçdikcə Cırtdan və Tıxtı xanım kimi maraqlı Azərbaycan cizgi filmləri unudulur. Məncə xarici cizgi filmlərin dublajlı bir şəkildə bizə ötürülməsi Azərbaycanın tarixinə ziyan vurur. Çünki onlar dublajlanıb bizə göstərilir və biz də elə bilirik Azərbaycan filmidir. Ancaq oradan heç bir tarixi, mədəniyyətimizi göstərən heç nə olmadığı üçün bu da bizə ziyan verir uşaqlarımıza. Yaxşı uşaqlar, mənə maraqlıdır ki, sizcə hal-hazırda televiziyalarda, ümumiyyətlə teleməkanlarda hansı tip verilişlər, proqramlar olmalıdır ki, həmin verilişlər siz yaşda uşaqların, yeniyetmələrin, gənclərin diqqətini cəlb eləsin, zövqünü oxşasın, belə deyək. Bilik yarışları kimi, bilik oyunları, yarışları, sonra idman proqramları kimi maraqlı, qalibiyyət üzrə yarışlar kimi maraqlı yarışmalar olsa, gənclərin, yəni diqqətini daha çox cəlb edər mənim fikrimcə. Məncə də elə intellektual, maraqlı və əyləncəli cizgi filmlər və ya verilişlər də olmalıdır ki, yeniyetmələr, hətta böyüklər belə baxsın. Yaxşı, bəs tarixi filmlərin çəkilməsi ilə bağlı nə deyə bilərsiniz? Yəni hal-hazırda tarixi filmlər daha çox çəkilsə, ümumiyyətlə çəkilir, səhv eləmirəmsə, bir film çəkilir. Siz ümumiyyətlə və çəkiliş belə deyək də davamlı olaraq olsa, kifayət qədər maraqlı tarixi filmlər çəkilsə, siz bunu izləyərsinizmi? İzləmək sizə maraqlı olarmı, yəni tarixi filmlərimizi? Yəni əgər çəkilsə və tariximiz, mədəniyyətimiz çox göstərilsə, həm Azərbaycandakı uşaqlar məmnunlanar, həm də mən də izləyərəm. Çünki maraqlıdır. Mən də izləyərəm. Elə qatılıram çünki çox maraqlıdır. Amma indiki dövrdə yəni çox da tarixi filmlər çəkilmir. Yəni artıq yeni bir filmlər çəkilməyə başlayır, yeni bir ideyası. Yaxşı, uşaqlar, sizdən daha bir səmimi cavab almaq istəyərəm. Siz daha çox, yəni hal-hazırda özünüz belə deyək, məsələn, sonuncu dəfə belə deyək, smartfon üzərindənmi, hər hansı bir verilişmi, filmi izləmisiniz, yoxsa televiziyadanmı? Televizora baxıb izləmisiniz, yoxsa smartfondan? Mənə maraqlıdır. Sosial şəbəkələr. Mən də sosial şəbəkələrə baxıram, amma vaxtım olanda oturub Azərbaycan haqqında məlumatları almaq çalışıram. Çox verilişlərimizdə xoşagəlməz hərəkətlər, xoşagəlməz sözlərdən istifadə edilir. Yəni biz başqa bir ölkədə yaşayan insan olsaq və Azərbaycan televiziyasına baxmağa çalışsaq, tarix haqqında məlumat almaq istəsək, ala bilməyəcəyik, çünki elə verilişlərimiz çox azdır. Sizcə hazırda bizim televiziyalarımız Azərbaycan xalqının milli dəyərlərini, milli soykökə bağlılıq məsələlərini, milli mədəniyyətimizi kifayət qədər təbliğ eləyə bilirmi? Ümumiyyətlə bu mövzuda fikriniz necədir? Yəni milli dəyərlərimiz televiziyalarda kifayət qədər təbliğ olunurmu? Yəni verilişlərə baxdıqda Azərbaycan verilişlərinə, oradan bəzi
tarixi şəxsiyyətlər həmin efirlərə çıxır və Azərbaycanın tarixindən danışır, onun keçmişdə olan filmlərdən daha çox danışır və biz ondan məlumat alırıq. Yox, uşaqlar, söhbət tək filmlərdən getmir. Ümumiyyətlə televiziya proqramları olsun, verilişlər hər hansı bir verilişlər olsun, əyləncəli verilişlər olsun. Yəni bu verilişlərdə sizcə müəyyən qədər təbliğat varmı və bu təbliğat sizcə kifayət eləyirmi? Xeyr. Yaxşı, bəs bu qalmaqallı verilişlər deyək də, bu qalmaqallı verilişlər ümumiyyətlə sizin diqqətinizi cəlb eləyirmi? Çox az cəlb edər də, məncə yəni də. arada darxanda bəlkə açıb baxarlar, belə yox. Yəni haqlı olaraq müasir cəmiyyətimizdə kifayət qədər xaos var, qarmaqarışıqlıq var, problemlər var. Yəni bu səbəbdən də mənə də elə gəlir ki, insanların məhz bu cür qalmaqallı verilişləri seçməməsi, tərcih etməməsinin səbəbi məhz bu xaosdan, qarmaqarışıqlıqdan bir növ uzaqlaşmaq istəyidir. Təbii ki, insan yorğun halda efir qarşısına, televiziya daha doğrusu qarşısına keçərkən istəyər ki, orada ruhu dinlənən, ruhunu oxşayan, gözəl ab-havalı, gözəl təəssürat aşılayan verilişlərə baxsın, nəinki qalmaqallara, dava qırğınlara. Bəli, həqiqətən sizinlə razıyam uşaqlar. Təşəkkür edirəm. Belə bir sualım olacaq sizə. Sizin hal-hazırda elə bir şəxsiyyətmi, elə bir insan, elə bir tarixi şəxsmi varmı ki, onu siz televiziyada da izləmisiniz, onun haqqında televiziyada görmüsünüz və siz ona bənzəmək istəyirsiniz, böyüyəndə onun kimi olmaq istəyirsiniz? Elə bir şəxs varmı? Var Xəlil, buyurun. Mən şəhidimiz Mübariz İbrahimov kimi olmaq istəyirəm. Onun kimi cəsur, onun kimi qəhrəman, mübariz ruhlu olmaq istəyirəm. Əla, əhsən Xəlil, təşəkkür edirəm bu fikrinə görə. Yəni sizin kimi gənclərimizi, yeniyetmələrimizi gördükdə biz bir daha bilirik ki, əmin oluruq ki, məhz o cür igidlərimiz, qəhrəman oğullarımız niyə şəhid olublar, nəyin uğrunda şəhid olublar? Sizin kimi gələcək nəsillərimiz, sizin kimi dünya görüşü zəngin olan vətənpərvər nəsillərimiz gələcəkdə böyüsünlər və ölkəmizi, vətənimizi daha çiçəkli günlərə çıxartsınlar. Ayla, sənin də fikrin mənə maraqlıdır. Bəs sənin bənzəmək istədiyin elə bir şəxs varmı? Mən televiziyada özümü oxşatmaq istədiyim və böyüyəndə ona oxşamaq istədiyim şəxsiyyət görmürəm. Aha. Özüm olmaq istəyirəm. Maraqlı fikir idi Ayla burada. Uşaqlar, son olaraq nə demək istəyirsiniz? Ümumiyyətlə, televiziyalarımızla bağlı və ya televiziyanın bugünü və ya sabahı ilə bağlı fikirləriniz mənə maraqlıdır. Məncə belə verilişlər olsa daha yaxşı olar. Çünki uşaqlarla ünsiyyət qurma, yəni uşaqları bir yerə toplayıb onlarla oyun oynamaq, onların yəni istəklərini, yəni onların istəklərini bilmək, yəni belə verilişlər olsa daha yaxşı olar. Mən də Xəlilin fikrinə qatılıram. Maraqlı verilişlər olsa, həm də yeniyetmələr, bizim yaşlılarımız oturub baxar. Həm də belə verilişlərə uşaqlar gəldikdə özlərinə dost tapa bilərlər. Telefondan artıq ayrılarlar və cəmiyyətdə ünsiyyət qurmağı bacarmağa başlayarlar. Uşaqlar, həqiqətən bizim bu proyektimizi, layihəmizi bəyəndiyinizə çox ürəkdən sevindim və özünüz də gördüyünüz kimi burada tam səmimi söhbət elədik biz. Tam sərbəst, rahat, siz fikirlərinizi bildirdiniz. Biz də böyüklər olaraq bunu dinlədik və tamaşaçılarımıza da biz bunu izlədəcəyik. İzləyicilərimiz də sizin fikirlərinizlə tanış olacaqlar. Biz də çalışacağıq ki, bacardığımız qədər böyüklər olaraq sizin kimi yeniyetmələrimizin, dünya görüşü zəngin olan gənclərimizin arzularını, istəklərini həyata keçirməyə bacaraq və çalışaq. Başqa sözünüz var uşaqlar? Xeyr. Elə isə təşəkkür edirəm ilk verilişimizdə sizin kimi belə deyək, dünya görüşü zəngin olan uşaqlarla söhbət elədiyimə, həm söhbət olduğuma görə şad oldum. Təşəkkür edirəm sizlərə də dəyərli izləyicilərimiz izlədiyiniz üçün və izləmədə qalın növbəti verilişlərimizdə, növbəti yeniyetmələrimizlə, Azərbaycan gəncliyi ilə
həmfikir olacağıq.